Hər vaxtınız xeyir. Azadlıq Radiosu TV kanalında xəbər ətər proqramıdır. Praqa studiyasında isə sizinlə mən Aynurə Sultandır. Bugünkü xəbərlər. Prezident İlham Əliyev məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncam imzalayıb. Azadlıq Radiosuna hüquq müdafiəçisi Səidə Qocamanlının verdiyi məlumata görə sərəncama əsasən 90-a qədər məhbus əfv olunub. Siyahıda prezidentə əfv üçün müraciət edən Kamil Vətəndaş Maarifləndirmə Mərkəzinin rəhbəri Həsən Hüseynli, Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Elsəvər Mürsəlinin, nidaçılardan Şahin Novruzlunun, keçmiş nidaçı Bəxtiyar Quliyevin də adları var. Nidaçıların həbsinin səbəbi barədə daha ətraflı Nüşabə Fətullayevanın reportajında. Ötən il martın 10-da Bakıda əsgər ölümünə son aksiyası planlaşdırılırdı. Meriya bu aksiyaya yox demişdi. Bu hadisədən 3 gün əvvəl, martın 7-sində 3 gənc, Şahin Novruzlu, Məmməd Əzizov və Bəxtiyar Quliyev yaxınlarının dili ilə desək yoxa çıxır. Onların hər üçü Nida Vətəndaş Hərəkatının üzvləridir. Nidaçılar əsgər ölümlərinə yox deyib bu cür aksiyalara qatılırdılar. Martın 9-da yerli televiziyalar bu gənclərin ifadələrini və əməliyyat çəkilişlərini yayımlayır. Gənclər qanunsuz narkotik saxlamaqda molotov kokteyli hazırlamaqda ittiham olunurlar. Martın sonlarında saxlanan nidaçıların sayı 7-yə çatır. Nidanın idarə heyətinin üzvləri Rəşad Həsənov, Rəşadət Axundov, Üzeyir Məmmədli və Zahir Qurbanlı da saxlanır. Rəşadət Axundov, 30 yaşı var. Azərbaycan İqtisad Universitetində bakalavr, Mərkəzi Avropa Universitetində işgüzar idarəçilik üzrə magistr təhsil alıb. Rəşad Həsənov, 29 yaşı var. Türkiyənin Orta Doğu Teknik Universitetini bitirib. Üzeyir Məmmədli, 27 yaşı var. Bakı Dövlət Universitetinin Hüquqşünaslıq Fakültəsini bitirib. Zaur Qurbanlı, 27 yaşı var. Bakı Dövlət Universitetinin Hüquqşünaslıq Fakültəsini bitirib. Şahin Novruzlu, 19 yaşı var. Odlar Yurdu Universitetinin Maliyyə Fakültəsində təhsil alırdı. Bəxtiyar Quliyev, Bakı Peşə Liseyində Telekommunikasiya İxtisası üzrə təhsil alırdı. Məmməd Əzizov, 22 yaşı var. Bakı Dövlət Universitetində Sosiologiya İxtisası üzrə təhsil alırdı. Martın 7-sində nidaçıların həbsindən bir il ötür. Gənclərin məhkəməsi hələ də bitməyib. Məhkəmə demək çətindir. Bu belə tragikomik bir şeydir də. Mən şahidlərin necə aciz vəziyyətə düşdükləri, qanunu necə pozduqların və məqsədli şəkildə xüsusi göstərişlərlə bu gənclərin tutulduğu bir daha mənim üçün təsdiq olunur. Bu eynəkli oğlan mənə dedi ki, boş vaxtın olanda gəl. Biz bu kafedə oluruq. İndi əsgər ölümlərinə görə narahatıq. İstəyirik ki, miting eləyək. Şüşənin içərisində benzin töküb partladaq. Şahidin şəxsiyyət vəsiqəsi üzərində yoxdur. Biz necə bilərik ki, bu həmin şahiddir ya yox? Bunu məhkəmə müəyyən etməliydi. Amma etməyib. Mən əmin olmaq istəyirəm ki, bu həmin adamdır. Hazır ki, vəziyyətdə onun şahid kimi dindirilməsi nə dərəcədə qanunidir? Belə dialoqlar nidaçıların məhkəməsində tez-tez olur. Qafi tərəfinin təqdim etdiyi sübutlar, sübutlara dair vəsatət baxılmamış saxlandı. Bir çox digər vəsatətlər baxılmamış saxlandı. İlkin Rüstəmzadənin qanunsuz həbsdə saxlanmasına dair vəsatətə mənfi münasibət bildirildi. Bu gənclərin ictimai fəallığı aksiyalarla bitmir. Məsələn, Rəşad Həsənov Azərbaycanda mülkiyyət hüquqlarının pozulması ilə bağlı hesabat hazırlayıb, Azərbaycanda avtoritarizmdən demokratiyaya keçid layihəsinin koordinatoru olub. Bəxtiyar və Məmməd Facebookda Heydər Əliyev adına satirik səhifənin yaradıcıları idi. Yerli və beynəlxalq təşkilatlar gənclərin həbsini siyasi sifariş sayır və bütün bunların vətəndaş fəallığına əngəl olduğunu düşünürlər. Amma prezidentin əfv fərmanına hazırda həbsdə olan Real Hərəkatının lideri İlqar Məmmədov düşməyib. İlqar Məmmədov ötən il İsmayılda baş verən ixtişaşlara görə həbs edilib. Kütləvi ixtişaşlara çağırma və hakimiyyət nümayəndələrinə qarşı zorakılıqda ittiham olunur. Müdafiə tərəfi həbsin siyasi motivli olduğunu deyir. İmzalanan əfv fərmanına münasibət bildirən Real Hərəkatının özü Natiq Cəfərli hakimiyyətin bunu ictimai fikrin yumşaldılması ilə bağlayır. Bir neçə nəfərin adı bu siyahlara düşərək azad olunmaqla müəyyən dərəcədə ictimai fikri yumşaltmağa hesablanmış bir addımdır. Amma köklü şəkildə siyasi məhbus məsələsi, vicdan məhbusu məsələsi həll olunmur. Çünki siyahda onlarla adam var və onlarla insanın artıq məhkəmə işləri də sona çatıb və apellyasiyası da hətta bitib bir neçə çox tanınmış siyasi məhbusun. Amma onların adının biz bu siyahda görmədik və yaxud da görmə şansımız hələ yoxdur, çünki tam açıqlanmayıb.
Əgər hələ bir ümid də yoxdur ki, onların adı olsun. Amma ölkədəki ictimai fikri sakitləşdirmək üçün, ümumiyyətlə ölkədə bir barışıq ruhu gətirmək üçün, insanlarda bir sakitçilik yaratmaq üçün, ailələrin gözləntilərini doğrultmaq üçün daha böyük bir əfv siyahısı gözlənilirdi. Biz çox ümid eləyirik ki, heç olmasa bu ilin sonuna qədər dekabr ayında Dünya Azərbaycanlıların həmrəylik gününə və yeni ilə daha kapsamlı, daha geniş şəkildə bir əfv siyahısı çıxar və bu əfv siyahısı da ölkədə həm siyasi gərginliyin və cəmiyyətdə olan gərginliyin azaldılmasına xidmət edər, həm də ümumiyyətlə yeni bir siyasi situasiyanın yaranması ilə nəticələnər ki, artıq bu qarşı durmaya son qoyulsun və müəyyən dialoq şəklində, diskusiyalar şəklində ölkənin qarşısında duran məsələlər daxildə həll olunsun. Nəinki siyasi məhbus siyahılarını biz təqdim edib Avropa ölkələrinə təqdim etməklə məşğul olaq. Biz açığı heç gözləmirdik də olsun, çünki ilkin görüntü budur ki, ancaq müraciət etmiş şəxslərin adı əfv siyahısına salınıb və İlqar Məmmədov da bugünəcəm əfvlə bağlı heç bir müraciət etməyib. Biz bildiyimiz qədər ilə də vəkilləri vasitəsilə dediyi sözlərə görə də yaxın zamanlarda əfvlə bağlı müraciət etmək fikri belə yoxdur. Və ona görə də onun bu siyahıda olmağını heç biz gözləmirdik açıq. Ümumi bir böyük bir əfv siyahısının olmasına ümid edirik. Gözləmirik, sadəcə ümid edirik, çünki bu ölkə üçün də çox vacibdir, ölkənin imici üçün də çox vacibdir və bu gərginliyin aradan qaldırılması üçün də çox vacibdir. Amnesty International Beynəlxalq Təşkilatı Azərbaycan hakimiyyətini araşdırmacı jurnalist Xədicə İsmayılovaya qarşı təzyiq və təqiblərə son qoyulmasına çağırıb, Kontakt Az'ın məlumatına görə bəyanatda bildirilib ki, hakimiyyət onun ölkədən çıxması barədə qadağanı ləğv etməli, jurnalistin insan hüquqlarının müdafiəsi sahəsində normal fəaliyyəti üçün şərait yaratmalıdır. Sənəddə Xədicə İsmayılovanın siyasi motivli ittihamlar əsasında həbs təhlükəsi gözləndiyi də vurğulanır. Sən kimsən mənim haqqımı yeyirsən? Rəşadət 8 il, Üzeyir Məmmədli 7 il, İlkin Rüstəmzadə 8 il, Zaur 8 il. Azərbaycanda 3 gündən artıq müvəqqəti olan əcnəblər və ya vətəndaşlığı olmayan şəxslər olduğu yer üzrə qeydiyyata alınmalıdır. Bu müddət artırılıb, artıq 3 gün deyil, 10 gündən artıq Azərbaycanda müvəqqəti olan əcnəblər və ya vətəndaşlığı olmayan şəxslər olduğu yer üzrə qeydiyyata alınacaqlar. Milli Məclisdə turizm haqqında qanuna edilən dəyişikliklər barədə ətraflı Müşfiq Cabbarlı danışacaq. Oktyabrın 17-sində Milli Məclisin payız sessiyası ikinci plenar iclasına başladı. Günün birinci yarısına kimi gündəlikdə olan 16 məsələdən 13-ünə baxıldı. Dövlət rüsumu insan əlverinə qarşı mübarizə, Azərbaycan Respublikası əhalisinin dövlət reyestri haqqında qanunlara əlavə və dəyişikliklər müzakirə edildi. Turizm haqqında qanun müzakirə edilərkən millət vəkili Aqil Abbas Fransaya gedə bilməmək səbəbindən danışdı. O, hətta həbsdə olan hüquq müdafiəçisi Leyla Yunusu da yada saldı. Hamıdan bir zat tələb edirlər və bir saatda 5-ci yerə Yunusu Adiza və Fransa səhvliyində mən yeni yenə bir nizama bilmədim. Fransa'ya getmək. Bu nə tələb olur? Hakim Məlli, Fransa səhvliyindən bir zamanlar üçün gələk Leyla Yunusu olasın. Siz Leyla Yunusu ola bilməzsiniz zaten. Millət vəkili Fazil Mustafa bildirir ki, kim necə gəlir gəlsin, əsas odur ölkəyə pul gətirsin. Milli Məclisin Təhlükəsizlik və Müdafiə Komitəsinin sədri Ziyafət Əskərov buna etiraz etdi. Amma bizim vətəndaşlar xaricə gedəndə, bizə müddəti qurtaranda bir gün, ya bir saat, əgər ki, çıxsın, başlarına mənə çıxmaq, istəyirsiniz. Buna da danışmaq lazımdır. Biz müstəqil dövlət deyil, suverin dövlət deyil. Biz qanunlarımızı bəşikləri, cəhəllər, yanamlarla, tədbirlərimizi görməliyik. Bir baxın, dünyada nələr baş verir? Qaçqın və məcburi köçkünlər haqqında danışılarkən Ziyafət Əskərov qaçqın və köçkün ifadəsini şərh edir. Qanunda yazılır, məcburi köçkün ölkə daxilində olan insanlara deyil. Qaçqınlar isə ölkənin xaricindən Azərbaycana pənah gətirmiş insanlar nəzərdə tutulur.
Biz müharibə aparan ölkəyik. Bizim 21 milyondan çox qaçqınımız var, 20% torpağımız işğal altındadır. Sabir Rüstəmxanlı qanunların vətəndaşların işini asanlaşdırmaq əvəzinə onlara çətinlik yaratdığını dedi. Amma iqtidar nümayəndəsi buna etiraz etdi. Qanun qəbul olunur vətəndaşın həyat şəraitini və ölkədə yaşamağını asanlaşdırmaqdır. Mən baxıram, bizdə bir tendensiya deyil, budur. Qanunlar ancaq vətəndaşın yükünü artırmaq üçün, vətəndaşı əlavə maliyyə yaratmaq üçün zərurdur. Siz ittiham edirsiniz Azərbaycan dövləti. Niyə vətəndaşların başına bu oynasırlar? Siz də mən buna reaksiya verməli deyil, hə? Mən iqtidar nümayəndəsiyim, nə eləməliyəm? Siz deməli, iqtidarı ittiham edirsiniz, mən burada durub baxmalıyam. Sabir müəllim, təklifin qaydası var. Turizm qanunun müzakirəsində Fazil Mustafanın fikirləri etirazla qarşılandı. Ziyafət Əskərov yenə razılaşmadı. Müvafiq qurum, icra orqanı deyə bilər ki, sənin haqqında bizdə şübhə var ki, ehtimalımız var ki, sən insan alveri ilə məşğul olursan. Bunu necə sübut eləyəcəksən? Ona görə də məncə bu cür məsələləri biz əgər məcəllədə təsdiq ediriksə, yenə də komitədə də, başqa yerlərdə də bir daha məsləhətləşərək bəlkə çıxarmamalıyıq bu formada gündəmə. Çünki bu özümüzə xeyir gətirmir. Qəbul elədiyimiz qərar sonra müxtəlif vətəndaşlara ciddi problemlər yarada bilər və sabah bunun iradları ilə qarşılaşanda onda günahkar əslində biz olacaq. Kənd həyəti deyil, elə bir dənə şəpər çəkəsən, o şəpəri də götürəsən, gəlin keçin içəri. Fazil müəllim, mən sizin yadınıza sağlayım. Deyəndə incəyirsiniz, bir hüquqşünas həmkarımız kimi. Biz terrorçuluğa qarşı mübarizə haqqında qanun qəbul eləmişik, orada da bu var. Terrorçuluğa qarşısını almaq ehtimalı ilə deməli, müvafiq qurumlar aşağıdakı tədbirləri görürlər. Və bir də cinayət axtarış tədbirləri haqqında qanun layihələrinə baxsanız, ehtimal olunan hallar orada var. Günün birinci yarısında müzakirə edilən 13 qanuna dəyişiklik edilib. Bir Leyla Yunusa görə Azərbaycan heç vaxt təklənə bilməz. Doğrudanmı Amerika Birləşmiş Ştatlarının problemləri qurtarıb indi Leyla Yunusla maraqlanır? Qurtarıbsa mən deyə bilərəm. Məsələn, irqçilik zəminində çox böyük problemləri var. Getsinlər, həll etsinlər. Bunu Milli Məclisin vitse-spikeri Ziyafət Əskərov bildirib. Vitse-spiker mədən sənayesində şəffaflıq təşəbbüsü təşkilatı ilə bağlı da məlumat verib. Qarabağ elə bir məsələdir ki, onunla ticarət eləmiyoruz. Qarabağ bizim əzəli torpağımızdır və biz Qarabağa görə hansısa ittifaqa daxil olaq ki, bizə Qarabağ verəcək. Biz məsələni belə qoymuşuq. Biz məsələni belə qoymuşuq ki, Dağlıq Qarabağ və ona bitişik etdirəyən Azərbaycanın əzəli torpağıdır və Azərbaycana da, bu həmçə də Azərbaycanın tərkibində olmalıdır. Biz məsələni belə qoymuşuq. O ki, qaldı, ümumiyyətlə, bu və ya digər ittifaqa, ya hərbi blok olsun, ya iqtisadi blok olsun, Azərbaycanın siyasəti bundan ibarət ki, biz ümumiyyətlə bloklara qoşulmayan, bilirsiniz, deməli, ölkələrin hərəkatının üzvüyük, hərbi bloklara qoşulmuruq, digər bloklara qoşulmuruq. Sadəcə iki tərəfli siyasi münasibətlərə, iqtisadi münasibətlərə, humanitar münasibətlərə daha çox üstünlük. Ümumiyyətlə, hər bir görüşdən xüsusi irəliləyiş olmasa da, amma görüşlərin özünün bir əhəmiyyəti var. Ən azından həmsədrlər bu məsələdə belə deyək, öz səylərini artırmalıdırlar. Bu mənə fikrimdir, şəxsi fikrimdir. İstər Fransa olsun, istər Rusiya olsun, istərsə də Amerika Birləşmiş Ştatları. Amma Azərbaycanın mövqeyi, yenə deyirəm, əvvəlki mövqeyi yerində qalır. Biz Azərbaycanın ərazi bütövlüyünü, Ermənistan silahlı qüvvələrinin Dağlıq Qarabağdan və ona bir şey dayanırda çəkilməsini istəyirik və danışıqlar da bu müstəvidə gedir. Bir Leyla Yunusa görə Azərbaycan heç vaxt təklənə bilməz. Leyla Yunusa 5 illik viza vermişdir. Elədir, elədir. Müsulun. Siz 5 illik viza ala bilərsiniz Fransa? Təbii ki, yox. Müsulun. Burada qeyri-adi bir şey deməmişsiniz. Biz bununla bir nəsə bir siyasi qalmaqa düzəltmək istəyirsiniz. Yox, bilirsiniz, bir tərə Leyla Yunusa görə Azərbaycan heç vaxt təklənə bilməz. Birləşmiş Ştatlarının problemi, o qədər problemi qurtarıb ki, bir dənə Leyla Yunus bunu maraqlandırır. Yəni, doğrudan mı Birləşmiş Ştatlarda problem yoxdur? Problem yoxsa mən deyə bilərəm. Məsələn, irqçilik zəminində çox böyük problemlər. Keçsinlər, həll eləsinlər. Azərbaycanın daxili işlərinə qarışmaq lazım deyil. Azərbaycan hüquq dövlət qurur, qanun aliliyi, demokratiya, insan hüquqları. Biz bu prinsiplərlə Avropa Şurasına daxil olmuşuq, bu prinsiplərlə həmişə əldə rəhbər tutmuşuq, bu gün də rəhbər tuturuq, sabah da rəhbər tutacaq. İnsan hüquqlarını siyasi alətə çevirirlər. Azərbaycanın inkişafını gözü götürməyən qüvvələr var. İstəyirlər ki, Azərbaycan onlarla hesablaşsın, Azərbaycan bilmirəm onlara hesabat versin, ya neynəsin, bilirsin. Biz yenə deyirik. Biz müstəqil dövləti inkişafımızı özümüz müəyyənləşdiririk və bu inkişafında qarantı Azərbaycan xalqı. Azərbaycan xalqının mənafeyinə uyğun siyasət edəcək. Bu da bəzilərinin xoşuna gəlmir, bunu həzm eləyə bilirlər. Niyə Azərbaycan müstəqil siyasət yeridir, niyə Azərbaycan bu qədər inkişaf eləyir və biz inkişaf eləmək üçün kimləsə icazə almırıq.
insan hüquqlarını bir siyasi alətə çevirirlər. İndi Qostep Dövlət Departamenti oradan bəyanat verir. Avropa Parlamenti oradan təzyiqlər. Bunlar hamısı bilirsiniz. İnsan hüquqları adı ilə Azərbaycanın inkişafına təzyiq göstərmək. Bizim öz məhkəmə hüquq mühafizə orqanlarımız var, öz məhkəməmiz var və insan hüquqları ilə bağlı əgər problem varsa özümüz həll edirik bunu. İlqar Məmmədovla bağlı qərarla tanış deyiləm. O qərar mən tanış deyiləm, o qərar barədə mən deyə bilmərəm. Bildirilib ki, azadlığa çıxmalıdır, yəni məhkəmə qərar qəbul edib. Oxumamışam, oxumadığım şey haqqında işləyəm. Mədəniyyət Nazirliyində şəffaflıq təşəbbüsünün dünən qəbul elədiyi qərar Azərbaycana yanvar ayına qədər vaxt verilib. Kimin? Mədəniyyət Nazirliyində şəffaflıq təşəbbüsü. O nədir? O nə təşkilatdır? Bu iqtisadi layihələrlə bağlı. Harada mənə gəlir bu təşkilatlar? Hardadır bu? Çox sayda təşkilatlar var da. Beynəlxalq təşkilatlar. Bağışlayın mənə. Neft fondu orada təmsil. Hər bir qeyri-hökumət təşkilatı bir söz deyəcək. İndi ona biz reaksiya verməli deyirik. Jirinovski gəldi. Azərbaycanın inkişafını öz gözü ilə gördü. Rusiyanın Azərbaycana münasibətini Jirinovski ilə ölçmək lazımdır. O xahiş eləmişdi, gəldi, Bakıda oldu. Onun indi hər halda öz fikirləri var idi. Niyə nə üçün gəlmişdi, onu da özü gözəl bilir. Gəldi, Bakıda müxtəlif görüşlər keçirdi, çox yüksək səviyyədə görüşlər keçirdi və hesab edirəm ki, bundan da hər halda istifadə olunmalıdır ki, bu adam Azərbaycana indiyə qədər münasibətində, bilirsiniz də, Azərbaycan dövlətinə, Azərbaycan dövlətçiliyinə, Azərbaycan xalqına qarşı münasibət hansı mövqeyi tuturdu. Hər halda gəlib gözü ilə görsəydi yaxşı. Çox normal baxaram mən. Gəldi, gördü, Azərbaycanın inkişafını da gördü. Hətta keçəndən, geri qayıdandan sonra bilirsiniz ki, Rusiya Dövlət Dumasında bizim Azərbaycan tarix, Elmər Akademiyası tarixinin üstündən bir yerdə yaxşı bir tədbir də keçirdilər. Və Azərbaycan həqiqətləri bir daha onların nəzərinə çatdırıldı. Dağlıq Qarabağ münaqişəsinin həlli ilə əlaqədar ATƏT-in Minsk qrupunun Rusiya və Fransalı həmsədrləri oktyabrın 17-sində Yerevana gediblər. Ermənistanın Xarici İşlər Nazirliyinin məlumatına görə Igor Popovla Pierre Andrey səfər zamanı Prezident Serj Sarkisyan və Xarici İşlər Naziri Edvard Nalbadyanla görüşəcəklər. Səfərdən məqsəd ayın sonlarında Azərbaycan və Ermənistan prezidentlərinin Paris görüşünə hazırlıq görməkdir. Həmsədrlər Yerevandan əvvəl Bakıda da olublar. Amerikalı həmsədr James Warlick şəxsi işləri ilə əlaqədar bu dəfə səfərə qatılmayıb. Sumqayıtda itlərin öldürülməsinə etiraz edən qızlar polisdə amansızcasına döyüldüklərini deyirlər. Onların sözlərinə görə hadisə oktyabrın 15-də 4-cü polis bölməsində baş verib. İtlərin öldürülməsinə görə polisə üz tutan qızlar indi polisin özündən şikayətçidir. Ətraflı Nəzrin Nəzirovanın video materialında. Parkda oturmuşdum, güllə səsi eşidib yaxınlaşdım. Şərti olaraq Gülnarə Məmmədova adlandırdığımız qəhrəman Sumqayıtın 4-cü polis bölməsində döyüldüyünü deyir. Onun sözlərinə görə güllə səsi gələn tərəfə yaxınlaşıb və itlərin vurulmasına etirazını bildirib. Bu zaman həmin şəxslər onu hədələyib. Bildirdim ki, heyvanları öldürmək qanunla qadağandır. Nə vaxtacan sizlər günün günorta çağı insanların gözü qarşısında vəhşilik edəcəksiniz, dedim. Mənə güldülər, tüfəngi qarnıma dirədilər ki, səni də tüfəngli öldürərik. Sonra maşın çağırıb məni 4-cü polis bölməsinə apardılar. Gülnarə Məmmədova bildirir ki, polis bölməsində olarkən rəfiqəsi Lada Penkovanı da yanına çağırıb. İki rəfiqə birlikdə baş verənlərlə bağlı şikayət ərizəsi yazmaq istəyib, lakin qəbul edilməyib. Qarşılığında şillə təpiklə cavab veriblər. Bizi söyüb təhqir etdilər, aşağıladılar. Telefonumda itlərin vurulma şəkillərini göstərdim. Onlar telefonumu əlimdən alıb pozdular, bölmədən qovmağa çalışdılar. 102 xidmətinə şikayət etmək istədiyimi görüb məni yıxıb qarnımı təpiklədilər. Vəziyyətim pisləşdi, rəfiqəmi də pis döydülər. Lada Penkova'da 4-cü polis bölməsində Fərəməz adlı polisin onu döydüyünü bildirir. Söymək və götürüb boğazında boğub məni. Ondan sonra mənim rəfiqəm çıxartıb telefonu, istəyib bu hamısını video çəksin və 102-yə zəng eləsin. Başqa polis işçiləri götürüblər onun telefonu və tulayıblar. Ondan sonra məni də o Fərəməz uçistkovi götürüb 2-3 dəfə vurub divara. Ondan sonra məni qovublar küçə həyətə, amma o qıza salıblar kabinetə 2 saat yarım o xanım qalıb orada.
Sumqayıt şəhər 4-cü polis bölməsində Lada Penkova və Gülnara Məmmədovanın döyülməsini təqsib edirlər. Bölmənin rəis əvəzi Fərəməz Bağırov Azalı Radiosuna bildirib ki, Gülnara Məmmədova oktyabrın 15-də ictimai qaydanın pozduğuna görə polis bölməsinə gətirilib. İcra hakimiyyətində gedib səsini çaldığına görə, iş rejimin pozduqlarına görə, filana görə gətiriblər bura. Bunu məhkəməyə aparanda onun bir başqa padruqası gəlib ki, mən tələb edirəm onu buradan buraxın. Ona izah olunub ki, belədir. O da deyir ki, onda mən Gülnara Məmmədovanın itlərin vurulduğu iddia etdiyi parkda çalışan az yaşlı da həmin günü belə xatırlayır. Saat 5-də ağ maşın gəldi, vırdı, apardı. Atdı bagajı apardı. Gəldim, baxdım, gördüm aparıblar. Nəyi aparıblar? İti. Atıblar maşını aparıblar. İti vurublar? Hə. Neçə nəfər idi? 2 nəfər. Gülnara Məmmədova və Lada Penkova məsələ ilə bağlı Sumqayıt Şəhər Prokurorluğuna şikayət ediblər. Rəfiqələr həm özlərinin, həm də öldürülən heyvanların haqlarını tələb etdiklərini bildirirlər. İndi sizə təqdim edəcəyimiz reportaj isə əsərləri Yaponiyaya gedib çıxan Lənkəranı rəssamlandı. Ətraflı İslam Şıxəlinin reportajında. Mamusta kəndi Lənkəran şəhərinin 15-16 kilometrliyində yerləşir. Gəlişimizdə məqsəd kənd rəssamı Xəzər İbrahimovla görüşməkdir. Onun sərgisi də mədəniyyət evində nümayiş etdirilir. Elə söhbətimiz də sərgidən başladıq. Xəzər İbrahimov deyir ki, hər bir əsərin yaranma tarixi var. Bu miniatür işidir, bu başı bütün hamısı iş özü buncuqlarından işləndir. Buncuqlarından yapışdırılıb. Əvvəl qurulur, Firudin mənim bilir, arasındadır. Farəkan üstünə rənglə işlənilir. Sonra o rəngə uyğun olaraq onlar düzülür sırayla. Bu parça nə işlənmiş? Kompozisiya arxada soyuq rənglər və isti rənglərin qarışıq sintezi ilə işlənmiş işlərdir. Daha qabalıq formada isə biz buncuqlarından gülləri vermiş olmuşuq. Buradakı mənzərələrdə hər növdə, bizdə məsələn kənd mənzərəsidir, dediyim kimi çay mənzərəsidir, dağ mənzərəsidir bizdə var. Xəzər İbrahimov Mamusta kəndində doğulub, kənddə öz təsəbbüsü ilə rəssamlıq dərnəyi yaradıb. Yox, hələli qoy bir tərəfdir. Sən olsun da karandaş şey ne işləyirsən, de karandaş ne işləyirsən. Mənə zəhbəsdir. Mənə fırla, karandaşla fırla rəngləri, hə, mənə fırla. Xəzər İbrahimov deyir ki, kənd uşaqlarının rəssamlığa bu qədər maraq göstərmələri onu sevindirir. O deyir ki, çəkdikləri rəsm əsərlər təkcə sərgiləri bəzəmir. O şəxsən yeni tikilmiş evlərin divarlarında da sifarişi əsasın təbiət mənzərələri çəkir. Kənd mədəniyyət evində ərazidə tapılan qədim sənət nümunələri də nümayiş etdirilir. Kürd rəsimləri İslam dövləti yaraqlılarının Suriyanın Kobani şəhərində bəzi ərazilərdən geri çəkildiklərini deyirlər. Onların sözlərinə görə ABŞ-ın hava zərbələrindən sonra yaraqlılar şəhərin 20%-dən azına nəzarət edir. Pentagonun məlumatına görə ABŞ-ın rəhbərlik etdiyi koalisiya qüvvələri oktyabrın 15 və 16-sında yaraqlıların mövqelərinə 14 zərbə indirib və yüzlərlə yaraqlı öldürülüb. İtaliyanın baş naziri Matteo Renzi Ukrayna münaqişəsinin həllindən Nick Pin yanaşır, o bunu oktyabrın 17-sində Milanda keçirilən görüşdən sonra deyib. Avropa-Asiya samiti çərçivəsində baş tutan görüşdə Avropa liderləri iştirak edib. Rusiya prezidenti Vladimir Putin Avropa Birliyi liderlərini əmin edib ki, Rusiya Ukraynanın bölünməsi və ya münaqişənin dondurulmasını istəmir. Angela Merkel Vladimir Putin cümə axşamı Ukrayna böhranını müzakirə etsələr də Kremlin məlumatına görə hələ də tərəflər arasında fikir ayrılığı mövcuddur. Bu saatda bu qədər. Xəbərləri mən çatdırdım. Aynurə Sultan Azadlıq Radiosu az saytında hər gün yeni xəbərlərlə tanış ola bilərsiniz. Saytımıza mobil telefonla da baxmaq olar. Bundan başqa bizi Facebook və Twitterdə izləmək olar. YouTube portalında isə videolarımıza baxa bilərsiniz. Sadəcə Azadlıq Radiosu yazmaqla bizim bütün sosial şəbəkələrdəki səhifələrimizə girə bilərsiniz. Azadlıqda qalın.